Salam, əziz məktəb dostlar və mən izləyən valideynlər. Bugün ədədlərin müqayisəsi və sıralama mövzusunu izah edəcəm. İzaha başlamadan əvvəl qeyd edeyim ki, WhatsApp qrupumun və Instagram hesabımın linkini videonun aşağısında yerləşdirmişəm. Lalə kitabları səhifələrinin sayı azdan çoxa olmaqla rəfə yığmaq istədi. Azdan çoxa doğru, yəni artan sırayla. Sayların, üzrəm, kitabların üzərində onların səhifələrinin sayı göstərdi. 192 səhifə, 160, 96 və 184 səhifə. O, kitabları hansı ardıcılıqla yığmalıdır? Əgər artan sırayla düzürüksə, yəni azdan çoxa doğru, birinci 96, 160, 184, 192. Lalə bunu ədəd oxundan istifadə etməklə necə tapa bilər? Biz bilirik ki, ədəd oxunda solda yerləşən ədəd kiçik olur, sağda yerləşən ədəd isə böyük olur. Deməli, üç rəqəmli ədədlərin mərtəbə vahidlərinin sayına görə müqayisə etmək olar. Deməli, əvvəldə yüzlüklər müqayisə edilir. Yüzlüklərin sayı çox olanda böyük olur. Məsəl üçün, 521, 435. Mən baxıram ki, hansında yüzlük çoxdursa, yəni böyükdürsə, deməli, həmin ədəd böyükdür. 521, 435-dən böyükdür. Yüzlüklər mərtəbəsi bərabərdirsə, bu zaman onluqlar mərtəbəsi müqayisə edilir. Onluqlar mərtəbəsindən böyük olan ədəd böyük sayılır, kiçik olan isə kiçik. Məsələn, 642-də onluq 4-dür. 637-də isə onluq 3-dür. Deməli, 642-də. Deməli, 642-də onluq böyük olduğu üçün 642, 637-dən böyükdür. Yüzlük və onluq mərtəbəsi bərabərdirsə, bu zaman baxırıq təkliklər mərtəbəsindən. Təkliklər mərtəbəsi böyük olan ədəd böyükdür. Yəni, 763 böyükdür, 761-dən. Çünki 3 təklik, 1 təklikdən çoxdur. 2-3 rəqəmli ədədin yüzlük, onluq və təkliklərinin sayı bərabərdirsə, bu ədədlər bərabər. Baxın, 637, 637. Hər ikisində yüzlük, onluq və təklik bərabərdir. Deməli, bu ədədlər eynidir. Ədəd oxunda ədədləri qeyd etməklə də onları müqayisə etmək olar. Belə ki, ədəd oxunda hər bir ədəd özündən soldakı ədədlərdən böyük, özündən sağdakı ədədlərdən isə kiçikdir. Məsələn, 983 ədədi özündən sağda yerləşən ədədlərdən böyük, özündən solda yerləşən ədədlərdən böyük, özündən sağda yerləşən ədədlərdən isə kiçikdir. Məsələn, 983 solda yerləşən 980-dən böyükdür. Deməli, özündən soldakindən böyükdürmü? Bəli. 983 özündən sağda yerləşən 990-dan kiçikdir. Özündən sağda yerləşəndən kiçik oldu mu? Bəli, kiçik oldu. Sarı və yaşıl kubların sayını müqayisə edin. Sarı və yaşıl kubların. Burada 500-lük 3 onluq 3 təklik var. 533. Burada 500-lük 2 onluq. Aha, artıq mən gördüm ki, burada 2 onluq varsa, deməli, yaşıl kubların sayı az olacaq. 2 onluq 4 təklik. 524. 533, 524-dən böyükdür. Uşaqlar, əgər yüzlüklər eyni idisə, biz onluqlara baxırıq. Onluqlarda gördük ki, yaşıldakı onluq 2-dir. Ona görə də 533 böyükdür. Sarı kubların sayı daha çoxdur. Eyni qayda ilə bura baxacaq. 2, 4. 400-lük, 1 onluq, 3 təklik. 413. 400-lük var. Aha, deməli, yüzlüklərin sayı eynidir. 2 onluq var. Aha, deməli, bizim burada onluğumuz daha çoxdur. Və təhliyimiz də olmadığı üçün 0 yazırıq. 420, 413-dən böyükdür.
1, 2, 3, 4, 5, 6. 6 yüzlük. 1 onluq. 1, 2, 3, 4, 5, 6 təkdik. 616. Burada 6 yüzlük. 1 onluq. 2, 4, 6 təkdik. Deməli, yüzlük, onluq və təkliklər eyni olduğu üçün bu kubların sayı bərabərdir. Bir də bu şəkildə yazsanız uşaqlar bəs edər. Ulduzun yerinə müqayisə işarələrindən uyğun olanı müəyyən edin. 623, 720. Mən baxıram ki, 703 600'lükten çox olduğu üçün 720 böyükdür. 327, 341. Yüzlükten eğilirse mən baxıram onluqlara. 4 onluq, 2 onluqdan böyük olduğu üçün 345 böyükdür. 332, 336. Təklik, üzrəm, yüzlük de, onluq da her ikisinde eyni. Burada da 3 on, yüzlük, 3 onluq, 3 yüzlük, 3 onluq. Baxıram təkliyə. Təkliyi çox olan, təkliyi böyük olan böyük ədəddir. 6 təklik, 2 təklikdən çox olduğu üçün 336 böyükdür. 579, 394. Mən baxıram ki, 500'lük, 300'lükdən böyükdürsə, demək 579 böyükdür. 700'lük, 700'lük. Eynidir yüzlüklərin sayı. Onluqların sayına baxırıq. Onluq 7, onluq 3. Deməli, 7 onluq olan böyük olacaq. 771. 629, 627. 629 böyükdür. 100, 3 rəqəm nədir? 99, 2 rəqəm. Deməli, 100 böyükdür. 401, 410. Görək, hansı böyükdür? Yüzlüklər eynidir, 4'dür. Amma 401'de onluq 0'dır. 410'da onluq 1'dir. Deməli, onluğu böyük olan böyükdür. 444 böyükdür. 621 böyükdür. 635 böyükdür. 228 bərabərdir. Niyə? Çünki yüzlük də onluğu təklik də eynidir hər ikisində. 329-da 300'lük var. Ona görə böyükdür. 578, 700, 517, 417'den büyüktü. Bir yüzlük büyüktü. 982 büyüktü. 972'den 6, 533, 533'dan büyüktü. Dairedeki ədədi verilmiş digər ədədlərin hər biri ilə müqayisə edin. Deməli, 520-ni 550 ilə müqayisə edək. Məlum məsələdir ki, yüzlükləri eynidir, amma 550-də 5 onluq var, 520-də 2 onluq var. Deməli, 5 onluq olan böyükdür. 550. 420 ilə müqayisə edək. Mən görürəm, 520-də 500-lük var, 420-də 400-lük. 420. 525. Tək yüzlükdür, eynidir. Onluq da eynidir. Amma görürəm ki, 525-də 5 təklik var. 520-də 0 təklik var. Deməli, 525 böyükdür. Məlum məsələdir ki, 600 520'den böyük olacaq. Bu birinci. 648 648 648 648 648 ile bərabərdir. 684 isə 648-dən böyükdür. Çünki burada 8 onluq var, burada 4 onluq var. 684. 867 əlbəttə ki 648-dən böyük olacaq. Çünki burada 800'lük var, burada 600'lük var. 867. 642 isə 648-dən kiçik olacaq. Niyə? Çünki
Təklik yüzlük və onluqlar hər ikisində eynidir. Amma təklik 648-də 8, 642-də isə 2-dir. 8 2-dən böyük olduğu üçün 648 642-dən böyük olur. Deməli, üçüncünü də yazın. 306-nı müqayisə edəcəyi 360-la. 360 böyükdür. 603 306-dan böyükdür. 906 306-dan böyükdür və 306 30-dan böyükdür. Boş xananın yerinə hansı ədədlər ola bilər? Hər birinə aid 3 nümunə göstər. Gəlin göstərək. 305-dən kiçik ədədlər yazacağıq. Yaza bilərik bura 302. Sonra yaza bilərik 305. Böyükdür. 220-dən, görürsünüz, yüzdüyü kiçikdir. 305 böyükdür. Məsəl üçün 300-dən. 720-yə aid yazaq. 720-də 730 nədən böyükdür? Deməli, 730 729-dan böyükdür. 730 699-dan böyükdür. 730 703-dən böyükdür. 730 500-dən böyükdür. Uşaqlar, müqayisə etmək üçün mütləq yüzlüyə, onluğa, təkliyə baxın. Deməli, 499 585-dən kiçikdir. 580 585-dən kiçikdir. 508 585-dən kiçikdir. Düşünürəm ki, uşaqlar, artıq siz digər müqayisələri özünüz yerinə yetirə bilərsiniz. Yəni, hamısını mənim yazmaqla doğru deyil, çünki artıq asandır. Tapşırıq 4-də baxaq. 3 rəqəmli ədədlərin pozulmuş rəqəmlərini müəyyən edin. Deməli, bura biz hansı onluğu yazmalıyıq ki, 489-dan böyük olsun. Mən baxıram ki, burada onluq 8-sə, deməli, burada 9 olmalıdır ki, böyük olsun. Mən bura 8 yazsam, yüzük və tək onluqlar eyni olacaq 4 və 8 hər ikisində. Amma burada 1 olduğu üçün 481, 489-dan kiçik olacaq. Əgər bərabərdirsə, deməli, burada yüzdüyümüz 7 olmalıdır, təkliyimiz isə 0. Elə bir rəqəm qoymalıyıq ki, alınan ədəd 931-dən kiçik olsun. Burada 0 qoya bilərik, çünki təklik 1-dən kiçik olmalıdır. 221 nədən böyük ola bilər? Mən yüzlüyə baxıram, burada 200 düşdü. Mən bura 2 yüzlük qoysam, 221-221 bərabər olacaq. Ona görə də mən 321 yazıram, 3 rəqəmini qoyuram. Bərabər olması üçün, burada onluq 8-dirsə, mən bura 8 qoyuram. Burada 500-lük olmalıdır, 9 təkliyi olmalıdır ki, bərabər olsunlar. 3 rəqəmli ədədləri sıralamaq üçün əvvəlcə bu ədədlərin yüzlükləri müqayisə edilir. Yüzlüklər eyni olduqda onluqlar, onluqlar eyni olduqda isə təkliklər müqayisə edilir. Bu qaydanı artıq biz bilirik. Məsələn, 619, 597, 611 ədədlərini belə sıralamaq olar. Deməli, 597 611-dən kiçikdir. 597 619-dan kiçikdir. Niyə? Çünki 597-də 500-lük var, 611-də və 619-da 600-lük var. İndi isə 611 ilə 619-u müqayisə edəndə görürük ki, yüzlükləri eynidir hər ikisində. Onluqları eynidir hər ikisində. Amma 611-də bir təklik var, 619-da
9 təkliyi var. Deməli, təkliyi çox olan böyükdür. 619, 611-dən böyükdür. Deməli, biz bu ədədləri artan sırayla düzsək, deyəcəyik ki, 597, 611, 619. Azalan sırayla düzsək, 619 böyükdür. 611-dən, 611 böyükdür, 597-dən. Eyni qayda ilə burada eyni deyə bilərik, sözlərdən istifadə edə bilərik. 597 kiçikdir 611-dən, 611 kiçikdir 619-dan. Ədədləri sıralamaq üçün ədəd oxumundan da istifadə etmək olar. Görürsünüz mü, burada yenə də solda yerləşən ədəd kiçik, sağda yerləşən ədəd böyükdür. 619-dan solda yerləşən ədəd, yəni 611 kiçikdir. 611-dən solda yerləşən 597 kiçikdir. 611-dən sağda yerləşən 619 böyükdür. Ədəd oxundan istifadə etməklə ədədləri kiçikdən böyüyə doğru sıralayın. Deməli, kiçikdən böyüyə doğru sıralayırıqsa deyirik ki, məsələn burada görürük 42 rəqəmdirsə, deməli ən kiçiyi 40-dır. Və daha sonra baxırıq ki, 315 və 360 var. Yüzlükləri eynidir, amma 360-ın onluğu daha böyük olduğu üçün 360 daha böyük ədəddir. Deməli, 40 kiçikdir 315-dən, 315 kiçikdir 360-dan. Yəni, mən kiçikdən böyüyə doğru sıralamışam və artıq yazmışam. Düşünürəm ki, uzun izaha ehtiyac yoxdur. Çünki mən artıq bunu dəfələrlə izah eləmişəm ki, yüzlüyə, onluğa, təkliyə baxmaq lazımdır. Ədədləri artan sırayla düzün. Artan sırayla düzürüksə, yenə azdan çoxa doğru gedəcək. Gəlin, mən bunu silim. Mən baxıram yüzlüklərə ki, ən kiçik yüzlük 4-dür. Deməli, artan sıra deyiriksə, deməli, azdan çoxa doğru yazacaq. Məsələn, 406, 560, 783. Burada isə artan sırada ən az olan 62-dir. 62, daha sonra 100-lük kiçik olan baxıram. 600-lük, burada 700-lük var. Deməli, 629 olacaq. 62, 629, 734. Amma mən burada bir şey yanlış yazmışam. İndi fikir verdim. 590, 595, 809. 30, 290, 293, 310. Ədədləri azalan sırayla düzün. Azalan sıra deyirsə, biz çoxdan aza doğru gələcəyik. 536, 283, 37. 448, 445, 369. Baxın, burada yüzlüklər və onluqlar ikisində də eynidir. Amma 8 təkli, 5 təkliyən böyük olduğu üçün, deməli, 448 ən böyükdür. 448, 445, 369. Burada da 739, 719, 686. Burada isə 886 ən böyükdür. Daha sonra azalır 816, azalır 812 və 91. Pul qabı. Məsələ 8. Hansı pul qabındakı pul televizor almağa çatar? Televizorun qiyməti 437 manatdır. Deməli, ya pul qabında 437 manat olmalıdır, ya 437 manatdan çox pul olmalıdır. Birinci pul qabında, mən birinci qırmızı yazmışam, gəl qırmızını sayaq. 100-lük, 200-lük, 300-lük, 400-lük var, 4 onluq var, 1 təklik var. Deməli, 441 manat qırmızı pul qabında var. 400-lük, 3 onluq, 3 təklik, 433 manat yaşıl pul qabında var. Məlum məsələdir ki, yazırıq. Cavab 40 pul qabı. Hansı pul qabında? Qırmızı pul qabında olan pulla almaq olar. Lalə heyvan şəkillərini, onların kütləsini azdan çoxa doğru sıralamaqla albuma yapışdırmaq istəyir. Deməli, azdan çoxa doğru. O birinci və axırıncı hansı heyvanların şəklini yapışdırmalıdır? Deməli, onun
Baxdığı bir maral var. 320 kiloqramdır. Ayı 730 kiloqram. At isə 540 kiloqramdır. Yaxınlaşdırın. Aha, 540 kiloqramdır. Deməli, azdan çoxa doğru düzürsə, birinci olacaq maral. 320 kg. Daha sonra at. Yəni kilogram. Və ayı. Deməli, ən yüngül olan maraldır. Ən ağır olan ayıdır. 730 kilogram. Həftənin bəzi günlərində teatr tamaşasına satılan biletlərin sayı cədvəldə verilmişdir. Hansı gün ən çox bilet satılmışdır? Baxıram ki, şənbə günü 252 bilet satılıb, deməli, ən çox şənbə günü satılıb. Hansı günlər satılan biletlərin sayı 150-dən azdır? Cümə günü 148, bazar ertəsi isə 96 bilet satılıb. Deməli, cümə və bazar ertəsi 150-dən az bilet satılıb. Hansı gün satılan biletlərin sayı 190-dan çox, 210-dan azdır? Bazar günü 208 bilet satılıb ki, 208 190-dan böyük, 210-dan azdır. Cədvəldəki günləri ən az bilet satılan gündən ən çox bilet satılan günə doğru sıralayın. Deməli, ən az satılan bazar ertəsi. Bazar ertəsi. Daha sonra cümə. Bazar və şənbə. Azdan çoxa doğru. Bunu bu şəkildə yaza bilərik. 96 148 208 252.